Son günlər koronavirus infeksiyasına yoluxmalarının artdığı rayonlardan biri də Xaçmazdır. Qaynar info Xəzər Xəbərə istinadən xəbər verir ki, İndiyənədək rayonda 31 yoluxma halı qeydə alınıb ki, bunlardan da 21 nəfəri köhnə Xaçmaz kəndinin sakinləridir. Sakinlərin sözlərinə görə pandemiyanın ocağı kənddəki bir məhəllədir. Sonrakı günlərdə də yoluxma aşkarlandığından kənd nəzarətə götürülüb. Goranboyda son günlər koronavirus pandemiyasına yoluxmanın qeydə alındığı rayonlardandır. Goranboy rayon mərkəzi xəstəxanasına bu günə kimi müxtəlif bölgələrdən olan 408 xəstə daxil olub. Onlardan 255 nəfəri sağalaraq evə buraxılıb. 6 nəfər dünyasını dəyişib. 24 nəfər müalicə üçün Bakıya, 1 nəfər isə Gəncəyə göndərilib. 122 nəfərin müalicəsi isə davam etdirilir. Yoluxma hallarının qarşısının alınması üçün rayon ərazisində dezinfeksiya işləri aparılır. Sakinlərlə maarifləndirici söhbətlər edilir. Bu günə dək 47 nəfərin koronavirusa yoluxduğu qəbələdə xəstə sayına görə ön sıralardadır. Son günlər yoluxmanın daha çox qeydə alındığı ərazi Zarağan kimi məcburi köçkün şəhərcidir. Bu qəsəbədə artıq nəzarətə götürülüb. Ərazidə izolyasiya tədbirləri davam etdirilir. Oxu24.com saytından.